Hoş gördük değerli Despina izleyicileri. Bugün size indirimde olan modelleri təqdim edeceğim. Böyle bir güzel modelimiz var. Bu modelimizin 3 rengi mövcuddur. Bir renglerini size təqdim edeyim. Size təqdim etdiyim bu modellerin her biri tek bir qiymetle 69 manat olacak. Üzerindeki qiymetinden aslı olmayarak indirimdədir bu güzel modellerimiz. Böyle bir güzel modelimiz var. Ölçüleri məhdud saydadır. Böyle təqdim edeyim. Sifariş için WhatsApp nömrəmizi qeyd edeyim. 051 671 89 89. Modellerimiz hamısı bir-birindən gözəl modellerdir. Həm kokteylini, həm gündəliydi. Belə bir gözəl modelimiz var. Qiyməti endirimdən 69 manatdır. Bu gözəl modellerimizi Həzə Aslanovdakı mağazamızdan əldə edə bilərsiniz. Belə bir şifon modelimiz var. Belə bir modelimiz var. Bu modelimizin üzərində, belə mənim üzərimdə gördüyünüz qara rəngi də mövcuddur. Xanımlarımızın nəzərinə onu da çatdırım ki, üst geyimlərimiz də 69 manatdan başlayır. Üst geyimlərimizə də endirimlərimiz mövcuddur. Siz də gəlin bu gözəl endirimlərdən mütləq yararlanın. Hər birinizi gözləyirik.